Assalamu alaykum aziz değerli insanlar, aziz değerli kardeşlerimiz. Allah'ın salamı, rahmeti, bereketi her zaman bütün xeyriyyəsi kardeşlerimizin üzerine olsun inşallah. Sen kardeşimiz de maşallah maşallah. Səhər tezden demişim gəlib bu qabristanlığın bazı yerlerinde bu təmizlik işini aparır. Allah sen kardeşimizin de cəmilənlərinə gəni gəni rəhmət eləsin inşallah. Sen kardeşimiz hava soyuq, sərin külək. Meşatçılıq eləmi bu külək səni? Bizim bu güzel xeyriyyəsi kardeşlerimize sen ne diyebilirsin? Amin inşallah. Görürsünüz da maşallah. İş budur be maşallah. Tamızlık için aparmak için. İslam dini tamızlığı sevir. Maşallah maşallah görürsünüz da maşallah. Faik doji kreskanı vurur maşallah. Çok güzel. Küllə bazı yerlərdir maşallah, küllər atır maşallah. Sağ ol qardaş, sağ ol. Maşallah, maşallah. Görürən işlə maşallah bayanısan da. Əlbəttə, əlbəttə. Adam diləkən deyəcəyə bilər orada. Yox, hələ vaxtında inşallah gələsiniz hələ. Hələ bura hələ tezdir, vaxtında gələsiniz inşallah. Bax, bura haqqı düz deyirəm. Halal olsun bu işə. Maşallah, maşallah. Maşallah, maşallah. Maşallah maşallah. Maşallah maşallah. Maşallah xeyriyyə fondu da yaranıb da maşallah. İnşallah kətdə elə gözəl işlər olacaq ha. Gəl görəsən inşallah. Hələ qoşulmamısan zəmiyyətə. Bismillah deyinə burada adın yazım. Adın yazım. Aylık 1 manat, illik 12 manat. Maşallah. Bir bismillah deyə Əlin Salziban. İş paltarında ha maşallah. Ya Allah. Maşallah görün ne güzeldi oturacak yerler maşallah. Görün bu sus da burada ne kadar yatıp yoksa işleyir. Bakın görün mü ya Allah. Yok işleyir maşallah maşallah. Bağlı maşallah görürsünüz daha. Ya Allah. İşte geçsin hoşum. Buranı ele göz atacak ki ha gel göresen. Ya Allah. Allah bütün şahitlerimize gani gani rahmet eylesin inşallah. Allah bu haciyə də qəni qəni rəhmət eləsin inşallah, ruhu şad olsun inşallah. Çok gözəl insan. 20 il minarələrdə əzan verdi, 20 il. Atası da həmçinin Sovet hökumətinin dövründə evində əzan verib. Allah sənin atan da qəni qəni rəhmət eləsin inşallah. Allah bütün şəhidlərimizə qəni qəni rəhmət eləsin inşallah. Allah bütün seyidlerimize gani gani rahmet eylesin inşallah. Allah rahmet eylesin inşallah. Allah rahmet eylesin inşallah. Uzak seyidler. Allah azı sana gani gani rahmet eylesin inşallah. Ruhun şad olsun inşallah. Hayatta öyle güzel ömür sürdü ki bir insanın kalbine değmadı. Bir insanın kalbini sındırmadı. Allah sənə qəni qəni rəhmət eləsin inşallah. Ruhun şad olsun inşallah. Ömür boyu ya Hüseyin ya Hüseyin dedi. Allah sənə qəni qəni rəhmət eləsin inşallah. İmam Hüseyin ağa sənin yar olsun inşallah. Bu da kimdir?
Ya Allah. Tabii izledi ne kadar zehir onlara. Ya Allah. Allahım molla isim orada gani gani rahmet rahsiyen et inşallah olsun inşallah. Allah sana mol sana da gani gani rahmet rahsiyen et inşallah olsun inşallah. Gör oğlun fener yedin. Allah bütün ahli kabusumuza, ahli kabumuza, hamısına gani gani rahmet olasın inşallah. Ruhları şad olsun inşallah. Allah sana gani gani rahmet olasın, ruhun şad olsun. Hakkın boynumuzda çoxdur. 20 ildən artıq maçıda sən qulluq eladın. 20 ildən artıq. Allah sana gani gani rahmet olasın, ruhun şad olsun inşallah. Allah Hazır Süleyman sana gani gani rahmet eylesin. Ruhun şad olsun. 98. ildə ilk dəfə Hazır Süleymanı bir yerdə həcc ziyarətinə gəlmişik. Allah sana gani gani rahmet eylesin. Sənin da haqqın kətdə çoxdur. Sən də maçıda çoxlu-çoxlu işlər gördün maçıda, yollarda. Yollara doroba saldın. Allah sana gani gani rahmet eylesin. Allah əhli qabusamıza rahmet eylesin inşallah. Allah sana gani gani rahmet eylesin. Abdullayev Abdullah Məşədi İsmail oğlu. Polatın dadası. Kətdə əvvəllər qabrı bu qazardı, bu insan qazardı. Pulsuz, parasız. Allah sənə gəni gəni rəhmət eləsin, ruhun şad olsun. Bu da Polatın anası bibim. Allah dala sənə gəni gəni rəhmət eləsin, ruhun şad olsun. Kətdə hər zaman qabrı pulsuz qazardı. Neçə illər, neçə illər 1910-cu ildə dünyaya gəlib, 1981-ci ildə dünyasını dəyişib. Allah sənə gəni gəni rəhmət eləsin, ruhun şad olsun. Səndən sonra sənin oğlun Polat qabrları qazdı. Allah sizlərə gəni gəni rəhmət eləsin. Allah əhli qabrımıza, əhli qabrımıza gəni gəni rəhmət eləsin inşallah. Allah burada yatan bütün insanlara, bütün xeyriyyəçi qardaşlarımıza, bütün kəndimizə, nə qədər kəndimizə ölkədən insanlar var. Allah təala hamısına gəli gəli rəhmət eləsin. Ruhları şad olsun inşallah. Allah təala sizləri cənnət-i məkan qərar versin inşallah sizləri. Ya Allah. Bu dünyada insanlar vallahi billahi ölümü kimdir? Bu dünyada insanlar geçip geçseler yaşlı insanlar her zaman yaşıyor. Allah Teala Kur'an-ı Kerim'de 145 defa ölüm sözü doğulu aparsın, əli boş Allah'ın görüşlərimizin gəlir. Əli doğru gedək. Yaxşı əməllər buradan gedək. Allah təala hər zaman sizləri və bizləri yaxşı işlərin başında Quranlardan məlum etsin inşallah. Allah sənə rəhmət eləsin bu ara. Necə insanlara Quran öyrə. Allah təala sənə gəni gəni rəhmət eləsin inşallah. Ruhun şad olsun.